Salam, sabahınız xeyir olsun. Ekran qarşısında əyləşən bütün Touch Show tamaşaçılarına gözəl istirahət günü arzu edirəm. Çünki artıq 5 günlük işləyən bizim tamaşaçılarımız istirahətdədir. 6 günlük işləyən tamaşaçılarımız isə yəqin ki, haradasa imkan tapıb gözləyirlər ki, bugün hansı istedadlı bizim qonaqlarımızla sizi tanış edəcəyik. Hər şənbə olduğu kimi bu şənbədə maraqlı qonaqlarımız var. Onların rəngarəng əl işlərini sizə təqdim edəcəyik. Əgər sizin də suallarınız olsa, bizə qoşulmaq istəsəz, hər səhər olduğu kimi 022-264-1212 nömrəsi sizin ixtiyarınızdadır. Buyurub bizə qoşula bilərsiniz. Ağ Çiçəyim Gül Salonuna təşəkkür etmək istəyirəm ki, səhər-səhər ola bilsin ki, harasa qonaq getmək istəyirsiniz. Ora əliboş getməyin, gedin Gəncə şəhər, Şeyx Bahadin 35-də yerləşən Ağ Çiçəyim Gül Salonundan bir dəstə çiçək alın və getdiyiniz yerə özünüzlə aparın. Orada nəinki tək çiçəkləri, siz dekorativ bitkiləri və hədiyyəlik üçün aksesuarları da əldə eləyə bilərsiniz. Getmək istəmirsinizsə, sifariş üçün də bu telefon nömrələri vasitəsilə əlaqə saxlaya bilərsiniz. 022-264-46-56, 055-555-16-00, 055-585-16-00. Ay sizin də sabahınız xeyir olsun. Gördünüz də məni sərsərinə hala gətirdiniz. Az qala deyərdim ki, axşamınız xeyir olsun. İndi biraz sonra biz yatacağıq. Yəni elə doğrudan da hər zaman gözəl musiqilər ifa eləyirsiniz. Hərdən elə bir seçim eləyirsiniz ki, özdə bilirsiniz ki, bu musiqinin təsiri insana nə qədər böyükdür. Hələ heç məndən danışmayaq. Məni qoyaq bir kənara. İnanırsınız, bu da az qala yatırdım. Düzdür, gözəl melodiyaydı. Ancaq başlamaq da var, başlamaq da var da. İnsan baxır necə, harda başlayır. Şənbə günləri bizim istedadlı qonaqlarımız olur. Yəni tempimiz daha güclü olmalıdır. Ancaq bu cür başlayanda ən azından heç kəsi demirəm. Yəqin ki, efir qarşısında əyləşən bizim tamaşaçılarımız indi yuxudan oyanıb onlara müsbət təsir eləyə bilər. Ancaq mən 2 saat bundan əvvəl oyanmışam. Artıq bu musiqi məni yenidən yatmağa vadar eləyir. Olacaq. İnşallah onda rəngarəng musiqilərimiz, şux musiqilərimiz gələnə qədər mən keçim qonaqlarımızı təqdim eləyim. Bugün qonaqlarımız hansı işlə məşğuldur, onlar nə edirlər, mən deməyəcəm. Deyirəm, qoy qonaqlarımızı təqdim edim, onlar elə özləri haqqında özləri danışsalar daha yaxşı olmazmı? Yoxsa mən birini deyirəm, birini unuduram. Sonra da deyirəm ki, mən qonaqlarımızı verilişin sonunda da fikirləşirəm ki, niyə belə təmtəraqlı təqdim etmədim. Ona görə onları tanıyaq, sonra isə gördükləri əl işləri ilə tanış olarıq. Bugünkü qonaqlarımız Dinara Bağırova, gözəl deməyəcəm nədir? Sabahın xeyir olsun Dinara, necəsən? Sabahın xeyir, yaxşıyam, sağ olun. Hiss olunur, Dinara artıq ikinci dəfədir bizim verilişlərdə, ancaq birinci dəfədə gələndə Dinara elə teplə gəlmişdi ki, elə bir dəfələrlə bu verilişdə olub, yəni ki, tam sərbəst, gözəl, onun özü çox yaxşı əlamətdir. Hə, Dinara, getdiyin yerdə sərbəst olmaq, əl işlərini gözəl təqdim eləmək. Bəli, düzdür, yaxşı bir xasiyyətdir. Hər tərəfə özüm uyğunlaşmağı xoşlayıram, ümumiyyətlə. Çox gözəl. Rəşad Səidov, sabahın xeyir olsun. Rəşad, xoş gördük, xoş gəlmirsən bu arada. Görə indi sən necə hiss edəcəksən verilişimizdə bugün özünü. Hər halda yaxşı hə, görürəm ki, heç bir həyəcan yoxdur. Burada nə həyəcan olmalıdır? Burada birgə öz işimizdən danışacaq. Elxan Hüseynov. Xoş gördük Elxan səni də. Belə, mən adınızı dedim, soyadınızı dedim. Mən istəyirəm ki, belə dərindən tanış olaq, görək kimsiz, kimlərdənsiz, harada yaşayırsınız, haradan gəlmişsiniz, nə yaxşı gəlmişsiniz, dəvət eləməyinə biz eləmişik. Ancaq bir az dərindən tanısaq daha yaxşı olar. Çünki tamaşaçılarımız bir az sonra sizin əl işlərini görəcəkdir. İstəyirəm ki, əl işlərinizdən qabaq özünüzü təmtəraqlı bir təqdim edəsiniz. Buyur, xanımdan başlayaq, hə? Yox xanımındır. Mən Gəncədə yaşayıram, əslim Füzulidəndir, 21 nömrəli tam orta məktəbdə oxuyuram, 9-cu sinif şagirdiyəm, Uşaq İncəsənət Məktəbin 4-cü sinifində oxuyuram, indi rəssamlığı bitirirəm, müəllimim Raul müəllimdir, direktorumuz da Ramail müəllim. O kollektivə düşəndən bəri mən ilk rəssamlığa uşaq vaxtlarından başlamışam, amma o kollektivdə özümü inkişaf elətdirdim, getdikcə davam elətdirdim. Elətdirdim də rəsimlərimi
həm o kollektivdə insan özünü elə sərbəst hiss eləyir ki, yəni hər şeyi öyrənir, hər şeyə can atır. Yəni ki, orada yaxşıdır. Yəni düşdüyün vəziyyətdən, auradan belə deyək də çox şey hasılıdır, hə Dinara? İnsanların sənə göstərdiyi sevgi, ondan sonra sənə göstərdiyi qayğı orada üstünlük verir. Həm də ki, bir-birimizdən mehribanıq. Bəs bu həvəs səndə hardandır, bax, rəssamlığa? Ailədə kimsə məşğul olub, yoxsa? Bəli, xalam qızı məşğuldur. Bəs ana, ata belə yoxdur? Yox, anam, atam məşğul deyil. Anam tarixçidir. Ona görə də bizim ailədə müxtəlif sənətlər var. Amma bu sənətdən bir-iki nəfərdir. Bəs necə oldu? Bax, kimə baxdın, həvəsləndin? Kimdə gördün, həvəsləndin? Yəni, elə bil ki, insanı bir yerdən öyrənməsi lazımdır. Həmən belə düşünürəm, haradasa. Bəli. Yəni, bu rəsimə qarşı həvəs səndə necə oldu? Mən əvvəllər... İlk nəyi götürdün, məsəl üçün çəkdin? Daimin rəsim kitabları var idi evdə. Onları bir-bir uşaqlıqda baxdıqca adam həvəslənir də. Mən baxdım, bəyəndim, dedim bir özüm də sınayım də. Neçə yaşın olardı onda? 3 yaşından. İlk rəsimim 3 yaşında olubdu. Ay maşallah, 3 yaşında olanda görür rəsim kitablarına baxıb, həvəslənib. Əla, super. Bəs ilk nəyi çəkdin? İlk Hannamona əsəri, qadın. Halal olsun, özdə gör nədən başlayıb, kiçik bir əsərdən başlayıb, böyük əsərdən başlayıb, o çox gözəl bir əlamətdir. Hələ də evdə dur o əsər. Ancaq mən bir məsləhət verim, bax, bununla ikinci dəfədə verilişimizə dəvət alırsam, mən sənin yerində olsaydım, o əsəri gətirib gələrdim. İlk əl işini ki, heç kimə verməmisən, gör o sənin üçün nə qədər dəyərlidir. Mənim bütün çəkdiyim nə rəsimlər var, hamısı dəyərlidir. O öz yerində, o öz yerində gördüz kinayəni, mənə cavabı, onu başa düşürəm. Ancaq söhbət bilsən nədən gedir, Dinara. Yəni, birinci əl işini təqdim eləməkdən, əlbəttə ki, bütün sənin əl işlərin gündən günə daha da gözəl olduğuna görə sənin üçün dəyərli olacaq. Bəs bu, yaxşı, elə deyəsəm, bugün səndən danışacağım. Çünki suallar çoxdur, keçin bizim digər qonaqlarımıza. Bayaqdan piçapıç eləyirdin. İndi mənlə danış. Buyur, tanış olaq. Kimsən, kimlərdənsən? Özünün ixtisası nədir? Hazırladığın bu işə bir az sonra keçid alacaq. Bizim tamaşaçılarımız da bir az maraqda qalsınlar, görək bu bizim gənclər nə təqdim edəcəklər, nə ilə gəliblər? Mən Səhəcəv Rəşad, Gəncə şəhərində anadan olmuşam, elə əsrimiz də Gəncəlidir. İxtisasın nədir, Rəşad? İxtisasım mühəndis pedagogudur. Öz ixtisasıma uyğun da çalışmadım. Başqa bir yönü seçdim. Mühəndis elektronika üzrə çalışıram. Belə deyək, avtomatikada, kip avtomatika. Bu sənətə də marağım olduğu üçün seçdim. Amma ixtisasımı seçmədim. Daha doğrusu, universitetdə istədiyim kimi girə bilmədim. Özün girə bilmədin, yoxsa məsəl üçün ailədən bu tərəfə yönləndirdilər? Xeyr, özüm girə bilmədim. Yəni, ixtisasıma uyğun olaraq, istədiyim ixtisasa. Gəncə Dövlətin mühəndis pedagoji ixtisasına daxil oldum, amma yenə də həvəsdən düşmədim. Öz istədiyim ixtisas üzrə çalışdım. Çox gözəl. Buyurun, səninlə də tanış olaq. Elxan Sönüb, mən də Gəncədə yaşayıram. Rəşadla bir yerdə işləyirik, avtomatik üzrə mühəndisik. Özəl şirkətdə. Mən də institutda daxil olmuşam, Bakıda oxumuşam, orada magistr təhsil almışam. Onun da bizim bu işim, gördüyümüz işə böyük təsiri var. Rəşaddan fərqli olaraq istədiyim ixtisasa özüm daxil olmuşam. Sənin şansın orada gətirib? Sözün açıqı özüm lotik olmaq istəyirdim, pilot olmaq istəyirdim. Aha, bəs nə oldu? İngilis dili. Mən zəif olduğuma görə ingilisindən keçə bilməmişəm. Ona görə avtomatik üzrə mühəndis olmuşam. Hal-hazırda öz ixtisasım üzrə də işləyirəm. Şükür Allah, hər şey yaxşıdır. Bax, pilot olmaq arzun olub. Bu arzu necə heç yadına düşəndə kədərlənirsən? Məsələn, yaşından asılı olmayaraq insanın ürəyində bir arzusu olanda ona çatmaq üçün hər zaman çalışır, cəhd edir. Varmı belə bir fikrin ki, məsələn də ən azından bir az sonra, indi maşallah gəncsən, hələ sənin gələcəyin qarşıdadır belə götürəndə. Yəni, heç fikrində varmı ki, məsəl üçün, bir cəhd edəsən yenə də, yoxsa yox?
Yox, məncə artıq gecdir, çünki həvəskar olaraq nəyə-nəsə məşğul olmaq olar, amma ki, ixtisas olaraq onu seçmək gecdir. Hı-hı. Çünki yaşımca 30 yaşı keçibdir. Ay, belə 30 yaş... Ay, Rəşad, sənin yaşın neçə? 29. 29? Bəli. Kim verərdi? Uşaqlar, 30-29 verərdiniz? Konkret vermək olmaz. Nədir sizi belə gənc saxlayan? Yəqin ki, heç nəyə fikir eləmirik. Heç nəyə fikir eləmirsiniz? Konkret heç nəyə fikir elə insan olar, məsəl üçün, heç nəyə fikir eləməsin. Yəni, öz işinizlə məşğul olursa, kənar, məsəl üçün, bəzi problemlər var ki, heç ona başınıza ağrıtmışsınız. Əlavə deyək də, sizin üçün. Yox, biz... Artıq olan şeylər. Universiteti qutarandan sonra, əsgərlikdən sonra da istədiyimiz işə başlamışıq. Yəni, biliyə qiymət verən yerdə işləmişik deyə. İstədiyimiz maaşı veriblər, ona görə bizim problemimiz demək olar ki, olmayıbdır. Bizim yaşda gənclər bizim işlə məşğul olunur, daha da adi insanlara baxanda nisbətən tez qocalır. Hə, bəs ancaq sizdə fərqlidir. Ola bilsin ki, bir neçə ildən sonra təsir göstərdi, hə? Hələ gözləyək belə götürəndə. Bayaqdan uşaqları, gəncləri, gənc belə də yenə də gəncsiz. Sən deyə danışırdım, deyirdim indi məndən çox belə kiçikdilər. İndi mən fikir verdiniz, vermədiniz, sizə keçdim. Dinara, sənlə danışdım. Ancaq bizim gəncə artıq sizə keçdim ki, belə də götürəndə indi arada yaş fərqi var. Ancaq səmimiyyət üçün yenə deyirəm, belə ünsiyyət quranda daha yaxşı olur. Belə, deməli, mən deyim də bizim bu gənclərimiz özləri demədilər indi niyə gəliblər. Yəni, biraz tanışlıq verdilər, ancaq bir ixtira gətirib gəliblər. Hər kəs ağıllı insan eşidib, ancaq ağıllı ev yəqin ki, çox insan eşitməyib. Yəni ki, ağıllı ev nədir? Kənardan evdəki bəzi elektrik əşyalarını idarə etmək. Elə insanlar var ki, doğrudan da o insanlar üçün bu çox faydalıdır. Bəzən görürsən ki, harasa gedirik, bu hal çox insanlarda mən düşünürəm ki, olar. Deyirik, görəsən, işığı söndürdükmü? Görəsən, məsələn, qazı söndürdükmü? Ondan sonra başqa xanımlar üçün mən bir az bu haqda maraqlananda gördüm ki, hətta, məsəl üçün, sobanı da işə salmaq olar. Mən bir az məlumat verdim. İndi sizin ixtiranız haqqında seçim eləyin görək, hasınız danışacaqsınız. Buyursun, Əxan danışsın. Mən danışa bilərəm. Bu ixtira deməzdim buna, çünki bundan dünya üzrə istifadə eləyiblər. Fakt istifadə eləyiblər. Bu, Azərbaycanda bir yenilik kimi götürmək olar bunu. Çünki biz bunu hobbi olaraq məşğul olmuşuq. Bundan sırf nəsə satış məqsədində istifadə eləməmişdik bunu. Hobbi olaraq maraqlandıq, internetin faydalı tərəfindən istifadə eləmişik. Məlumatları bir yerə toplamışıq. Proqram təminatını biz yeniləşdirmişik. Bunu ev üçün lazım olan bir formaya gətirmişik. Yəni, nədən istifadə olunub? Bax, bunu necə idarə edirsiniz, nələr nəzərdə tutulub? Dediniz, hobbi kimi, həm də yəni ki, kütləvi satış nəzərdə tutmursunuz. İndi biraz nələrdə necə istifadə olunur, necə hazırlamışsınız bu haqda danışaq. Sonra artıq o birisi fikirlərinizi alaraq görək. Yəni ki, niyə görə, məsəl üçün, satış kimi millət deyir ki, bir işim olardı, bir nəysə özüm üçün qazanç yolu tapardım. Siz bu cür qazanç yolu tapmışsınız, özü deyirsiniz ki, hobbi kimi məşğul olmuşuq. Hələ bilmək olmaz. Bu verilişdən sonra bəlkə sizin sifarişləriniz də oldu. Adətən belə istedadı olan bizim tamaşaçılarımızı, qonaqlarımızı dəvət edirik. Elə verilişimiz gedə-gedə zəhlər gəlir. Hətta bu da satış da eləyirik belə götürəndə. Buyur, Elxan. Bunu düzəltməkdə məqsədimiz olubdur. Bizə bir təklif gəldi ki, belə bizə bir layihə lazımdır ki, bunu Respublika üzrə biz təmsil eləyək. Bu cihazı biz hazırladıq. Əslində, bizim bir dostumuz da var, həm də iş yollaşımızdır, Süleymanov Natiq. Onun da burada əziyyəti çoxdur, o da çox əmək qoyubdur bu şeyin üstündə. Bunu biz hazırladıq, getdi Respublika üzrə bu cihaz ikinci yerə çıxdı. Yəni, mükafat aldı həmən bu iştirak edən uşaqlar. Orada biz özümüz olmamışıq. Bayaqdan cihaz deyirik. Tamaşaçılar deyəcəkdi ki, aparıcı qayıtdı ki, ağıllı ev. İndi siz danışırsınız cihaz, ancaq hələ gəlməmişik ki, cihaz nədir, nə üçün lazımdır? Deyirəm, elə cihazın yanında məndə cihaz budur. Bəli. Bunu hazırlamışsınız. Bu cihaz vasitəsilə nələr idarə olunur? Bu cihaz vasitəsilə elektrik sistemindən çalışan istənilən bir qurğunu idarə eləmək olar. Gücündən, yəni formasından asılı olmayaraq
istənilən qurğunu idarə etmək mümkündür. Çox gözəl. Bax, burada bizim elektrik avadanlıqlarımız var. Hansı ki, hər gün mən sizin üçün kokteyl hazırlayıram, meyvə tərkibli. Sonra onun üçün sok çəkən maşından, şirə çəkən maşından istifadə edirəm. Blenderdan istifadə edirəm. Bunları yəqin ki, biz bugün işə sala biləcəyik. Bizim bu da monitorumuz var, monitoru da. Bəs bir söz soruşum sizdən. İmumi İşıqlarımızı necə? Söndürə bilərik, yoxsa yox? Söndürə bilərik. Söndürə bilərik. Onu verilişin axırına qədər qərara alarıq. Biz siz niyə görə deyirəm? Qoy rejissorumuz orada ürəyi də yansın. Desin, bu işıqları söndürür, yenə bu nə iş görür görəsən. Çox qısa fasiləmiz var. Fasilədən sonra bizim dəvət etdiyimiz bugünkü qonaqlarımızla yenə dərindən tanış olacaqsınız. Onların əl işlərini təqdim edəcəyik. Düşünürəm ki, hər kəs üçün çox maraqlıdır. Bizi izləyin, yəni izləməyə davam edin. Heç bir yerə ayrılmayın. Təşəkkürlər. Dinara, bugün bu dəfə səndə fərqli əl işləri görürəm. İstəyirəm o əl işlərindən danışaq. Bu işlə nə vaxtdan məşğul olsan, bu iş nə adlanır, hardan öyrənmisən? Bu iş string art adlanır. Bütün dünya ölkələrində yayılıbdır. Azərbaycana da gəlib çatıbdır. Bunu mənə müəllimim öyrədibdir, Raul müəllim. Bir həftədir bu işlə məşğulam. Bir həftədir, hə? Bəs nə yaxşı, məsəl üçün, bu işdə məşğul olmağa başladın? Müəllim hamımıza öyrədirdi. Mən də baxdım, bəyəndim. Dedim, bir üzərimdə cəhd eləyim. Rəssamlığım var. Yəni ki, istədiyim bir, necə deyərlər, formanı yarada bilərəm, çəkə bilərəm. Sonra da üzərində saplarla işləyə bilərəm. Burada bu işi işləmək üçün bizə lazımdır taxta parçası. Burada göstərəcəksən də yəqin ki, necə işləmək lazımdır. Gətirmisən, məsəl üçün, üzərində işləmək üçün. Bu sapdır, bu taxtadır, hər şey var. Sapdır, mismardır, ondan sonra taxtadır, hər şey var. Gözəl. Bax, birinci yəqin ki, hansısa bir formanı, eskizi çəkmək lazımdır, hə? Eskizini çəkirik vərəq üzərində, taxtanın üzərinə qoyuruq, mismarla işarələyirik bir-bir. Mismarı yəqin ki, bir az ucunu taxtaya vurmaq lazımdır ki, möhkəm olsun, hə? Yəni, bu qədər qalmalıdır, hə, kənarda? Ən azından bir az hissəsi taxtanın içərisinə girməlidir. Hə, mən burada bir işə baxıram, burada yarımçıq olduğu üçün, hə, üst cərgəsi bu cürdür. Hə, Dinara? Bax, burada sənin işində bu artıq tamamlanmayıb. Elə? Yox, tamamlanıbdır. Tamamlanıb. Bunun forması bu cürdür. Fərqlidir. Biri var toxunma saplarla, bir də var ki, satışda olan saplar. Hər birinin fərqi var, cürbəcür saplarla da işləmək olur. Toxunma sap, satışda olan sap. Bu adi saplardır.
Aha. Bizim işlətdiyimiz paltarlar tikəndə işlətdiyimiz saplardandır. Bir də var ki, toxunma saplar. Yun, paltarlar toxumaq üçün, qışlıq geyimlər toxumaq üçün həmin saplardan. Həmin saplardan da maraqlı olar, hə, ancaq bir az köbud olar. Yox? Yox, ondan işləmiş. Hə, orada əl işi odur, hə? Aha, bu artıq hə, bizim toxunma saplarımızdır elə. Daha da gözəl alınır bunlarla. Onlar nəzik olduğuna görə biraz çətin olur insan üçün. Çox toxunmaq lazım olur. Hə, uzun vaxt lazımdır, hə? Ancaq bunlar biraz qalın olduğuna görə işi tez tamamlamaq olar. Çox asan olur. Ürək, ürək döyün, nəbiz. Çox gözəldir, ürək döyün. İnsanın nəbizi hər cürə döyünə bilir. Yetər ki, vursun. Yəni, düz xət olmasın. Düz xət olanda artıq deməli, dayanır, həyat dayanır. Bir də mənim diqqətimi, bax, bu şəkil çəkdi, çox maraqlıdır. Kətan üzərində. Kətan üzərində, aha. Deməli, həm kətan üzərində işləyirsən, həm, bax, bu cür karandaşla işləyirsən. Bəli, hər cür işləmək olur. Sulu boya, yəni ki, yağlı... Sulu boya, yağlı boya, kətan üzərində, aha, qara qələmlə, rəhli qələmlə, müxtəlif işlər görmək olur. Bunu, bax, gələcəkdə inkişaf etdirmək fikrim var, məsəl üçün, hansısa bir... Çox gözəl. Sərgilərdə, məsəl üçün, özün üçün xüsusi bir sərgi təşkil eləmək olar. Bəli, fikrim var. Buyur. Fikrim var. Bu rəsim, bu düzəltdiyim əsər əslində dəzgah üstü adlanır. O növə aiddir. Bunlar isə rəngkarlığa aiddir. Ondan sonra rəngkarlığa aiddir. Yəni ki, rəngkarlıqda da yağlı boyayla bir də ki, sulu boya gedir. Bu... Fövqəladə Hallar Nazirliyinə aiddir, yanğın söndürənlərə, evlər yanır, şəhər yanır, yanğın söndürənlərin evlərə köməyi olur da, yəni ki, söndürürlər yanğını. Çox gözəldir, biraz 3D variantını oxşuyur. Elə gəlir ki, yəni 3D variantıdır, 3D variantına bənziyir, çox gözəl. İndi sən nə edəcəksən, sən harada işləyəcəksən, işini necə təqdim edəcəksən, biz sənin üçün şərait yaradaq, sən başla işləməyə. Hansı işi davam etdirəcəksən, yoxsa sıfırdan başlayırsan? Yox, əgər mən bura gətsəydim, tam bitirmək olmayacaqdı, verilişə çatdırmaq alınmayacaqdı. Yarısına kimi işləmişəm, yarısında burada davam eləmək fikrim var. Hansı işdir? Yəqin ki, bizim arxada, orada oturub əyləşəcəksən, yox işləyəcəksən, yoxsa burada? Orada. Sənə hara rahatdır? Burada, hə? Burada bizim touch show-dur. Çox gözəl. Necə gözəldir? Tacımız var, adımız var. Əla, bu yerdə qalan hissələri də artıq özün işləyəcəksən, hə? Belə deyək, təbii ki, özün işləyəcəksən. Burada bizə taxta parçası. Taxta var. Üzərində çəkmək üçün artıq sən çəkmisən, hazırdır. Sapımız var. Üzərində saplarla işləyəcəyik. Çox gözəl. Gedişatı göstərək. Yəqin ki, formanı çəkmək çox çətin olmur. Burada figurları çəkmək olar da. Nəyəsə bir portret yaratmaq olar? Olur. Olur. Elə yaratmışsan, işləmişsən yoxsa? Hələ yaradıb işləməmişəm. Fikrimdə var məccidi işləmək. Yekə bir formada. Çox gözəl. İdeyalar bəs hardan gəlir? Özün fikirləşirsən yoxsa? Öz fikirlərində, hə? Gedişatı bildikdən sonra artıq nə çəkirsən çək, onun üzərində işləmək asan doğur, hə? Əsasən çertiyojdur bizdə. Çertiyoj hazır olandan sonra taxta üzərində nə istəsən eləmək olur. Necə gözəldir. Həm vaxtımızı dəyərləndirə bilərik, həm də mən düşünürəm ki, həmişə bizim dəvət etdiyimiz qonaqlarımızın əl işlərinə baxıram. Deyirəm ki, düşünürəm ki, hazırlamaq çox asan olar. Ancaq belə götürəndə kənardan bizə nə qədər də asan görsənsə, bir də görürsünüz ki, əlimizi alıb işləmək istəyəndə onun çətinlikləri qarşımıza çıxır. Ancaq həvəs olduqdan sonra mən düşünürəm ki, hər kəs aşa bilər, indi hər kəs professional məşğul olmasa da, həvəskar kimi məşğul olsa, bacarar, hə? Bəli, istəyən insan hər şeyi yarada bilər. Gözəl, bizim burada iki rəng sapımız var. Adi bizim toxuduğumuz, məsəl üçün belə deyək də, corabdır, sonra nələrdir, şərflərdir, toxuduğumuz iplərdən istifadə olunacaq. Hər şey eləmək olur. Qalınlığı, nazihliyi artıq sizin özünüzdə qalıb, qalın saplardan da eləmək olar. Eləmək olur. Mən əl işlərini ümumiyyətlə o qədər köbut sevirəm ki, burada biri nazikdir, özün qalın nazik götürmüsən. Bəli, elə bil ki, naziklə, qalınla elədiyim üstündən gedirəm, altdan da qalın eləyirəm. Həm maraqlı görsənsin, həm də ki, biraz kövud.
Əla. Bax burada touch show yazmışsan, kənarlarında indi sadəcə naxışlar işləyəcəksən, hə? İndi başla görək necə başlayırsan, hardan başlayırsan, buyur. Əsas başlamağıdır. Əsas başlamağı? Yox. Yox, elə əsas işin hamısıdır. Belə tək başlamaq deyilmiş. Əsas bu işi sevərək görməkdir. Sevirik ki belə həvəslə əlbəttə tapırıq, ki. Dəvət eləyirik. Tamaşaçılarımız da düşünürəm ki, yəni tamaşaçılarımızın içərisində də bu cür əl işlərini sevən bizim yetəri qədər var. Axtaran tapar. Axtaran tapar. Dayan, dayan, nə edirsən? Belə işləməyə qalmış olsa mən də işləyərəm. Dayan. Deməli, götürdük, birinci sapı bağladıq. Birinci mismarları yerləşdirdik çəkdiyimiz çerçiyoş üzrə. Sonra mismarın birinci ucundan sapımızın bir tərəfinə adi, hər kəsin sala biləcəyi bir düyün bağladıq. Ondan sonra bunu nə edirik? İndi mən saxlayıram, sən yavaş-yavaş et. Keçirməyə başladıq. Keçirməyə başlayırıq. Birinci düz keçiririk. Aha, sonra istədiyimiz hər tərəfə keçirə bilərik. Mən saxlayım. Yəqin ki, bu cür işləmək biraz çətindir, ancaq tamaşaçılarımıza əsas yaxından... Əsas bunun ən zəhmət tələb eləyəni mismarları vurmaqdır. Niyə çətin olur? Elə taxtalar var ki, bərk olur, onlarda da işləmək çətindir. Elə götürək bu taxtanı. Sən elə ən ağır gedən, məsəl üçün, ağır mismar gedən taxtanı götürmüşsən. Yəni, onun fərqi var, məsələn, nazik fərqi taxtanın var. Üstündə işləmək olan? Nazik taxtanın üzərində işləmək çətindir. Çünki mismarlar taxtanın bir tərəfindən o bir tərəfinə keçə bilər. Aha. Elə səliqə ilə vurmaq lazımdır ki, o bir tərəfinə keçməsin. Yaxşı, bəs biraz bunun ölçüsündən kiçik mismar götürüb işləmək olar, yoxsa o əsasən mismarlar biraz möhkəm dayanmalıdır, hə? Məncə bəli. Taxta biraz elə bu cür qalın olsa daha yaxşı olar. Biz də əsasən mismarları bir yarımlıq götürürük. Elələri var ki, taxtanın yekəliyinə görə 2 götürür, 2000. Sən deyəsən, evdə hansısa köhnə mebeli söhmüsən, elə? Bəli. Ay, sağ olun. Bax, evdə əgər köhnə mebelləriniz varsa, elə baxan kimi hiss olunur ki, burada hansısa bir köhnə mebeldən istifadə olunub. Hər şeyi qırırıq, atırıq, lazımsız, gərəksiz bilirik. Ona görə də hər şeydən yararlanmaq lazımdır. Bax, adi bir köhnə mebellərimizin taxtalarını biz götürsək, onun üzərində bu cür gözəl əl işləri hazırlayıb otaqlarımızda, istədiyimiz, əyləşdiyimiz məkanlarda istifadə edə bilərik. Sonra, hə, deyən, neynədin sən? Bunu axıra qədər gəldik. Gələndən sonra mənim ağzım qızışıb söhbətə, mən səni tərifləyirəm. Sən də burada işi göstərmirsən, nə edirsən? Birinci axıra qədər getdik. İkinci Aha. də üstündən müxtəlif tərəflərə. Belə deyək də, yəni ziqzaq formasında sonuna qədər buradakı bizim mismarlara keçirdik. Ondan sonra müxtəlif formalarda səhvlərdə aparırıq. Hə, biz bunun üzərinə naxış çəkmək üçün əlini qaçırt, üzr istəyirəm səndən. Bir dəfə burada artıq doluyuruq. Niyə demirsən? Bunu artıq hə? Bəli, doladır. Aha, qoy mən deyilim. Müxtəlif səmtlərə. Mən burada İstəsə qonaqlarla sizlərə bərabər ola bilərsiniz. Niyə olmuram ki? İnsan istəsə hər bir şey ola bilər. Hələ bugün sabah qoy indi keçəcəm bizim cavanlarımızın, gənclərimizin yanına. Onların hazırladığı cihazı da hazırlayacağam mən. Özüm üçün dəvət eləyirəm, qonaqları seçib öyrənmək üçün. Hə, yoxsa vaxt yoxdur axı. Harasa gedəsən, bu cürə gözəl əl işlərini öyrənəsən. Ən çox da müəllim tapana kimi vaxt Aha. keçir. Belə, indi məsəl üçün mən burada istədiyim şəkli verə bilərəm, hə? Bəli. Belə. İstədiyiniz formada apara bilərsiniz. İstədiyim formada apara bilərəm. İndi zövqlər müxtəlifdir. Yetər ki, mismarlardan çıxmasın kəndilər. Hə, çıxmaz, ona görə də biraz içəri doğru etməliyik. Bəli. Elə özünüz bacarsınız da. Hə, da bunu dünəndən elə bilsəydim, özüm edərdim. Hə, belə çıxdı, hə? Bəli. Yox, məsəl üçün, mən indi bugün öyrəndim. Kənardan baxanda heç mən fikirləşmədim ki, bunu hazırlamaq belə asan ola bilər. Hazırlamaqda məqsədim odur ki, tamaşaçılarımız baxsın, görsün ki, bunu hazırlamaq çox asandır. Bu istirahət günlərinizi, bax, bu cür dəyərləndirə bilərsiniz. Yəni, buradan geri qayıtmaq olar, hə? Mən indi Bəli. Özüm üçün şəkil verirəm. Aa, necə gözəl. Mən səndən yaxşı hazırladım. Dinara, bax, görürsən. Görürəm. Heç nənən sənətkarın da işini bu cür eləyərlər. Məsəl üçün, mən səndən yaxşı hazırlayıram. Buyur, davam eləyə bilərsən. Düşünürəm ki, hər kəs bacara bilər. Necə gözəl oldu, fikir verin. Bu mənim əl işim oldu, belə deyək də. Bəli. Sonunda təqdim eləyərik. Görək, necə fərqlənəcək.
Əla, super. Zəngimiz var. Qoşaq zəngimizi Naftalandan. Alo, sabahınız xeyir olsun. Sabahın xoş gördük. Necəsiz? Çox sağ olun. Mən sizə keçən səfərdə qoşulmuşdum. Seyran müəlliməsinə. Aa, Seyran müəllimə, çox xoş oldu sizin səsinizi təkrar eşitmək. Tacirə xanım, özünüz biləsiniz ki, mən sizi nə qədər çox sevirəm. Artıq mən də sizi çox sevirəm. Hər dəfə verilişinizi izləyirəm. Elə mənlə bərabər bir gün o sizə keçən səfər dediyim balaca Murad da sizi izləyir. Çox mənə gözəl. Mənə dedim, Tacirə xalaya məni qoş da. Dedim, yaxşı, qoşaram. Tacirə xanım, bir bağçada əl işləri bunlar da həmişə bağçaya gedirlər, əl işləri aparırlar belə. Elə özləri bağçada müəllimələri də bunları öyrədir belə əl işlərindən bərabər. Nənə deyir, çox qəşəng iş görürlər, deyir, mənim çox xoşuma gəldi. Hələ mən də istəyərdim ki, deyir, Tacirə xalanın deyir, yanına gedim. Dedim, yaxşı, qoy qoşum. Nə vaxt istəyir? Qoy qoşum, dedim, əvvəlcə Muradın salamını alın. Sonra dedim ki, görüş Tacirə xalandan sonra gedərsən. Murad, mən səni salamlayıram. Xoş gördük. Mən səni bax burada verilişimizdə görmək. Salam. Salam, necəsən? Yaxşıyam. Mən eşitdim sənin gözəl əl işlərin var. Nə vaxt gələcəksən verilişimizə? Mən səni çox istəyirəm. Mən də səni çox istəyirəm. Ancaq səni yaxından da görmək istəyirəm mən. Nə vaxt gələcəksən bura verilişimizə? Mən bu şeiri var, deyim. De. Qutram yavazlı albom. Dayı, soyu, kırışıdım. Yardım sana yasım ya. Papa, mama, kotiya. Əla, çox sağ ol. Bu cür şeir deyən oğlanın mən bilirəm ki, çox gözəl əl işləri də olacaq. Gələrsən yaxşı bizim verilişimizə. Gələcək inşallah, Tacirə xanım. Çox sağ olun. Çox sağ olun. Birdən, Tacirə xanım, bu İlham babasının, İlham hörmətli prezidentimizi yaman çox istəyir. Onun bir kəlməsini daha əzbər deyir. Qoyun desin, qulaq asın. Aha, buyurun, buyurun. Mən sağ edirəmsə, Azərbaycanıyam. Erməni ölmək istəmirsə, rədd olsun Azərbaycan torpağından. Sağ olun, Tacirə xanım. Çox sağ olun, Seyran müəllimə. Təşəkkür edirəm. Murad, səni öpürəm. Çox sağ ol və verilişimizdə gözləyirəm. Gələrsən burada, bax, telefonda danışdıqlarını canlı efrimizdə də danışarsan və birgə burada səninlə də əl işlərini mənimlə bir yerdə hazırlayaq. İnşallah, inşallah. Çox sağ olun. Allah razı olsun. Çox sağ olun. Təşəkkür edirəm əməyə bu cür qiymət verdiyinizə görə, bizi zəif vurub axtardığınıza görə. Doğrudan da bizim tamaşaçılarımız zəif vurub əlaqə saxlayanda elə dəvət etdiyimiz qonaqlar adından mən o qədər sevinirəm ki, yəni biz bəli çalışırıq ki, istedadlı gənclərimizi üzə çıxaraq onları dəvət edək, onların hazırladıqları işləri sizə bu da təqdim eləyək. Ancaq zəhlər gələndə artıq hiss eləyirik ki, bizim tamaşaçılarımız da necə bu gözəl işə dəyər verirlər. Hə, Rəşad Elxan, indi bu işi kim gəlib təqdim edəcək? Kim gəlir mənim yanıma? Bu cihazdan danışaq, görək cihaz nədir, necə idarə olunur, bunu hazırlamaq üçün nələr tələb olunur, elə qalxın, mən də bunu hazırlayım. Zəhmət olmasa, sən keçərdin Dinaran xanımın yanına. Hı-hı. Belə, deməli, bu cihazla biz müxtəlif elektrik avadanlıqlarını idarə edə bilərik. Düzdür, düzdür. Hı-hı. Siz bununla istənilən elektrik qurğusunu idarə eləmək olar. Hı-hı. Bu, indi yığılış forması biraz kobuddur. Yəni, bu, hobi olaraq yığılıb, ona görə bu formadadır. Əgər bu satış məqsədindən nəzərdə tutulsa, biraz bunun müxtəlif formada, yığcam formada yığmaq olar. Bunun özəlliklərindən bəziləri də odur ki, yəni heç bir tok olmadan da, yəni evdə elektrik enerjisi kəsilində də bu öz işini yerinə yetirə bilir. Cərəyan olmadan? Cərəyan olmadan, misal üçün evdə qaz sızıntısı olarsa və yaxud evinizə oğru girərsə, mesaj göndərə bilir. Eyni aha, zamanda oğru girəndə necə mesaj göndərir bəs? Necə maraqlıdır? Yəni qazı filanı feşməkanı bildim. Hı-hı. Oğru girəndə bu nə bilir? Bunun burada gördüyünüz kimi yerləri var. Aha. Bura misal üçün qaz detektorunu qoşmaq olar. Aha. Ondan sonra hərəkət sensorunu qoşmaq olar. Yəni ki, qapınız açılmasa da, pəncərənizi qırıb içəri girən olsa da yenə də bu reaksiya verir, aha, sizə mesaj göndərir. Mesaj telefona gəlir, hə? Telefona mesaj gəlir. Mesaj da eləmək olar, bunu zəng formasında da eləmək olar. Aha. Həmən qurğu sizə zəng eləyir, siz telefonu götürə bilərsiniz. Həmən vaxtı evdə mikrofon da quraşdırmaq olur. Mikrofon quraşdırsaz, evdə baş verənləri qulaq asa da bilərsiniz. Hı-hı. Hətta. Çox evlərdə kameralar var, amma ki, evə oğur maska ilə girəndən sonra ona heç nə eləyə bilməz. Hə, üzünü görmürük, çıxır gedir, ancaq amma bu sistem zəng eləsə aparat. Eyni vaxtda siz yəqin ki, mühafizə polisinə əlaqə saxlayıb
ora yönləndirə bilərsiniz. Yəni, dəqiq bilirsiniz ki, evinizdə kimsə var. Aha, çox gözəl. Deməli, biz evdən çıxma, qurğu, cihaz qoşuldu. Evdən çıxmamışdan əvvəl nə eləyirik? Evdən çıxmamışdan əvvəl... Məsəl üçün ki, bizim telefonumuzda müəyyən bir şeylər var. Belə deyək də, mənim indi yaddaşım həm haradasa qaza görə zəifdir, belə deyək, kranda bağlamış, amma eyni arada bunların hamısına qoşmaq olar, yoxsa... Mümkündür. Mümkündür. Neçə, məsəl üçün, elektrik avadanlığına qoşmaq olar? Hal-hazırda buna 12 avadanlıq qoşmaq olur. Hə, evdən çıxıramsa 12 avadanlığı qoşa bilərəm, hə? Bəli, 12. Bu formaya ancaq buna 4 avadanlıq qoşula bilir, yəni ki, o formada yığılıbdır. Amma bunu təkmilləşdirib 12 və yaxud 36 avadanlığa nəzərdə tutmaq olar. Yox, bir şey, mənə bir söz dedilər, işıq oldu, olmadı. İşıq olmayanda da işləyir. Sayğacı söndürdüm, söndürmədim, yəni ki, işə düşəcək. Bəli, bəli. Sayğacı söndürsəz də bunun özünün... Məni niyə çaşdırırsınız? Bateriya əgər qoşulu olsa buna... Bu, istənilən sensorlar onsuz aşağı voltla işləyir, onlar buna reaksiya verəndən sonra bu sizə zəng eləyə bilir. Adi 5 voltluq bateriya bunu işlədə bilir. Aha, baxın, məsələn, biz bir ailədə yaşayırıq, üçümüz. Üçümüz də gedirik. Belə edə bilərik ki, məsəl üçün, bu SMS üçümüzə də gəlsin. İstəyirsiniz, 10 nömrəyə gətsin. 10 nömrəyə də gedə bilər. Bəs telefonun markası, yəni ki, Lubo, hər hansı bir telefonun... Telefonun modelindən asılı olmayaraq. Modelindən asılı olmayaraq, bütün telefonlarda, məsəl üçün, istifadə, yəni ki, o... Mobil telefonlarda da. Hə, mobil telefonlarda, bəli. Stasionar telefonlardan başqa bütün, yəni, mobil telefonlara, Lubo SMS də hər hansı bir telefon olsun, ucuzu, ya bahalısı... Fərqi yoxdur, hamısına yəni SMS gedir. Siz Azərbaycanda yaşadınız. Bir dəqiqə üzr istəyirəm. Yox, ev telefonunu özümlə hərəyəcəydim. Yox, ev telefonu. Yox, mobil telefonu. Bildim də. Yox, mən deyirəm, deyir ki, yalnız mobil telefon. Bilirəm də onu, üstümdə telefon hərəyəsi deyil. Siz telefon deyirsiniz. Deyirsiniz, hər hansı bir telefon. Yəni, telefon deyiləndə bəli. Mobil telefon, hə, çox sağ olun, çox sağ olun ki, yəni, açıqlama verdiniz ki, söhbət mobil telefon. Yəni, mən özüm bildiyimə görə düşünmədim onu demək. Ancaq, nə yaxşı ki, vurguladınız. Doğrudan da, indi bu bir zarafat idi. Əgər burada bir cihazdan, dəyərli bir cihazdan danışırıqsa, belə deyək də, hər kəs üçün lazım olan bir cihazdan danışırıqsa, mən belə düşünəm, bütün evlərdə olsa bunun nə pisti. Doğrudan da, bir də görürsünüz, bax, harasa gedirəm, deyirəm, görürsən, mən çaynikin altını yandırdım mı? Nadir hallarda istifadə elədiyimə görə, çünki gec-gec evdə olduğuma görə, o çaynikin altını gec-gec yandırdığıma görə söndürməsi yadımdan çıxır. İndi krant ola bilər də, hətta orada belə bir şey ola da, bina evlərində yaşayanlar, bu demək deyil, krantı açıq qoysun, birdən su kəsilər, açıq qalar, gələndə də qonşunu su basar, vah, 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 görün ondan sonra nə olar, evə çıxmağa imkan vermir, qonşular. Aha, bir dəfəyə 10 elektrik avadanlığını bu cihazla idarə etmək mümkündür. Bu elektrik avadanlıqları hansılardır, necə idarə etmək olar? Bizim indi fasiləmiz olacaq, fasilədən sonra isə bu haqda danışacaq.
Hə, diqqətlə baxın ki, bura sizi tərifləməyə gəlmişəm. Sizi tərifləməyə filana feşməkana gəlməmişəm. Gəlmişəm ki, bu ürəyi sizə göstərim. Bu, hər halda Rəşidin ürəyi bu cür döyünür sevəndə. Çox yuxarı qalmır. Ancaq bu, ümumi touch show-nun ürəyidir. Necə düşünürsünüz? Bax, bizim bu cür böyük ürəyimiz və bu cür nəbzimiz var. Yəni ki, tamaşaçılarımız üçün döyünən, onları bax, bu cür ürək döyüntüsü ilə gözləyirik hər gün. Və bu cür böyük ürəklə sevgi hissi yaşayırıq biz tamaşaçılarımıza ki, hər zaman onlar bizə zəng vururlar, bizi diqqətlə izləyirlər. Ona görə, bugün sizin üçündür, bax, bizim bu ürəyimiz. Bir də o qədər diqqətimi çəkdi ki, mən özüm bu cür ürəyimizi hazırlayacağım, gətirib burada dekorasiyamıza əlavə edəcəm. Dinara orada bizim üçün touch show hazırladı, çox gözəl, xüsusi yeri olacaq, çox gözəl də görsənəcək. Bu ürəyi də xüsusi mən özüm hazırlayacağım, öz adımızdan, bizdən olsun. Hə, uşaqlar? Qoyarıq dekorasiyamızda həmişə qalar, yəqin ki, sizin də işiniz olar. Birgə hazırlayaq, hə, necə düşünürsünüz? Birgə hazırlasaq daha yaxşı olar. Ən azından burada siz taxtasını gətirə bilərsiniz, mismarını vura bilərsiniz, mən də işləyə bilərəm. Birgə əl işimiz olar, çox gözəl. Oy, ürəyə baxdım, ürəyim genişləndi. Gözəl. Bir insanın ürəyi həmişə bu cür döyünəndə necə gözəl olur. Hər kəsə qarşı sevgi, hər şeyə qarşı diqqət, doğrudan da xoşbəxt olursan onda. Elxan, necə düşünürsən, hə? Düz vurğulayırsınız. Belə, keçək cihaza, özümüzdən danışdıq bəsdir. Deməli, indi biz bu cihazdan necə istifadə etmək lazımdır, nə etmək lazımdır, onu göstərəcəyik. Tutaq ki, quraşdırıldı belə bir cihaz bizim evimizdə, çox diqqətsizik, yəni unutqanıq, bəzi şeyləri unuduruq. Nə edəcəyik, yəni işıq olmadan da işləyir. Misal üçün, bu da bu hazırda studiya uyğun olaraq biz bu cihazları işlədə bilərik. Aha. Bunun üçün sadəcə olaraq, misal üçün bu, aha, blender. Blender. Blenderi işə sal deyə bir mesaj göndəririk. Oturmuşuq, məsəl üçün, o birisi otaqda, yəni ki, gözləyirik kimsə bizə qonaq gələcək, ya məsəl üçün, evdə uşaqlardan biri şirə istəyib, əlavə eləmişik, ancaq hazırlamamışıq, təmbəllik eləyirik. Necə gözəldir, təmbəl fəndi deyil bu. Aha, telefon əlimizdə, təbii ki, hər zaman olduğu kimi. Mesaj gedir. Aha, mesaj yazdıq ki, blender işlər, 80-lik xəbər elə. Blender işlər. Dərhal sizə mesaj yarıb, blender işə salınır. Aha, hə, təkrar bizə dayandırandan sonra deyərik, dayandır blenderimizi. Blenderi söndür. Aha. Mesaj göndəririk. Blenderi söndürür. Aha, blenderi söndürür. Bax, bundan əvvəl burada cihaza blenderin, blender birləşməlidir, hə? Şunur taxılı olmalıdır. Taxılıdır, bəli. Naqli deməli taxdıq, qaldı orada. Mesaj göndərdik, blenderi işlət. Təxmini haradasa bilirik ki, neçə dəqiqə işləməlidir. Ondan sonra da söndür komandası verilir SMS vasitəsilə. Blender sönür. İndi bizim burada şirə çəkənimiz var. Elə bugün kokteylimizi sən orada elə SMS oturub göndərəsən, hazırlayarsan. Dinara da burada soyar. Necə gözəldir, bugün kokteyl filan hazırlamayacağım mən. Dinara, işini qutardıqdan sonra meyvələri soyursan, əlavə eləyirsən blenderimizin içərisinə. Elxan da oturur orada, qəşək deyir ki, blenderi işlər, işləyir. Sonra da mən gəlirəm, onu bakala əlavə eləyirəm və nuşi canlıqla içirəm. Gözəl. Bu cihazdan birini mənə hazırlayın da. Problem deyil, həll edin. Necə gözəl olardı. Aha. Hal-hazırda mən buna mesaj göndərirəm. Soktəkən işə düşməlidir. Quruğunun... Bu işə düşdü. Aha. Dərhal sizə mesaj göndərir ki, həqiqətən işə saldı. Hə, təkrar SMS gəlir ki, mesaj gəlir ki, işə salındı. Bəli, bəli. Xüsusi özəlliyi demək olar ki, ona görə bunu ağıllı sistem deyirik biz buna. Soktəkən söndür bir mesaj göndərir. Çünki bir də məsəl üçün, əgər evdə deyiliksə, biz nə biləcəyik ki, o idarə olundu ya olunmadı. Söndürdü. Aha, gözəl variantı. Bizi niyə görə? Əgər SMS gəlməsə, artıq biz bilərik ki, cihazda nəyəsə bir problem var. Düzdür.
Soğuk çəkən söndürüldü. Mesaj gəlir. Aha, gözəl. Bəs işıqları yandırıb söndürmək üçün. Bak, burada şirə çəkəni bildim. Blenderı bildim. Tutaq işıqları söndürmək üçün. İşıqları söndürmək üçün otağın və yaxud da hər hansı bir yerin işığını söndürmək üçün ora biz hökmən açar olan yerə, elektrik açar olan yerə naqil birləşdirməliyik. Aha, naqil mütləq. Hal-hazırda bunu burada eləmək istəyərdim, amma sizin avadanlıqlar çox güclüdür, ona bizim cihaz qabiliyyətlərdir. Yox, mən onu əvvəlcədən bir zarafat elədim, dedim qoyun hamı narahat olsun ki, görək edəcək ya etməyəcək. Fikirləşin, burada veriliş gedir, canlı efirdə biz də işıqları söndürmüşük, sonra da nəyəsə bir şey oldu, işıqları yandıra bilmirik. Biri yandı, oldu da, indi texniki avadanlıqdır. Olmadı belə, oldu helə. Monitorumuzu mən istəyərdik. Əsas monitordur be, gəl. Sonunda, sənin burada əməyin nə olub, Rəşad? Elə gücdə əməyim yoxdur. Gücdə əməyi olmayıb, yoxsa necə yoxan? İbə haqda danışaraq... Bir nəfər danışmaq lazım. Təvazukarlıq edir. Nədir? Təvazukarlıq edir, əməyi olubdur. Ümumiyyətlə, görərik də indi kim hansı işi görüb. Ən gözəl, mən elə istəyərdim ki, yəni ki, o cihazdan məndə olsun, televizorun yanına qoyum. Bəh, bəh, bəh. Göndər Elxan mesajı, televizoru yandır. Mesaj göndərildi, televizor açılmalıdır. Açılır. Bəh, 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 özə görün hansı vaxtda, touch show gedən vaxtda, yuxunu sevən xanımlar, yəni bir SMS göndərisiniz, açılır, touch show başlayır, günün, həftənin hər günü maraqlı-maraqlı mövzular, gözəl qonaqlarımız, fərqli fikirlər, əla, söndür. Necə yandırmışsınız, elə də söndürün. Bunu biz dəm qazı üçün elə bilirik. Hal-hazırda qış dövründə dəm qazından boğulma halları çox olur. Ay, sağ olun. Bütün insanları narahat edən, məsəl üçün, o halla çox qarşılaşırıq ki, dəm qazından elə bir hadisə ilə qarşılaşan bizim insanlarımız olur. Orada necə istifadə edirik? Bəs necə olur? Bu dəm qazı hansı ki, təbii qazdan işləyən avadanlıqların yanına quraşdırılır. Ən çox bu... Qır. Mən qırmadım, hələ yaxşılıq elədim. Duş kabinələrində istifadə eləmək olur bunu. Daş qayaya rast gəlib, ey bugün. Mən tərpətdim, hə. Ey, Dinara, şəkil əldən getmişdim. Duş kabinələrində istifadə eləmək olar. Misal üçün, həmən şəxs orada duş qəbul edədiyi vaxt dəm qazı həddindən artıq çox olarsa, bu, avtomatik olaraq həmən yanan qurğunu söndürə bilər, bir də ventilyasiyanı işə sala bilər ki, həqiqətən dəm qazı həddindən artıq çoxdur. Əgər şəxs içərdə həqiqətən şunu itiribsə, o zaman bu sığorta halı üçün evdəki kiməsə mesaj göndərə bilər və yaxud zəng eləyə bilər ki, hamamda qurğudan istifadə olun, dəm qazı həddindən artıq çoxdur. Siz oraya gəl qapı bağlıysa, müəyyən yolun qapını açmalısınız və yaxud da qazı söndürməlisiniz. Bu, avtomatik olaraq, amma özü qazı söndürəcəkdir. Aha, bax, eləməz bu cihaz. Bəli, bu cihaz. O funksiyanı da yerinə yetirə bilər. İndi mən bir dəqiqə üzr istəyirəm. Siz dediniz ki, avtomatik qazı söndürə bilər. Bəli. SMS getmir onda. Gedir, SMS də gedə bilir. Bəs biz necə, məsələn də, bayaqların müxtəlif bu müəyyən cihazları işə salmaq üçün SMS göndərdik ki, televizoru yandır, blenderı işə sal və söndür. Bəs həmin o dəm qazını söndürmək üçün biz əvvəlcədən SMS mi göndəririk, neynirik? Bu qurğu avtomatik olaraq o funksiyanı özü yerinə yetirə bilir. Aha, o funksiyanı artıq özü yerinə yetirəcək avtomatik. Siz qurğunu işləməyini gözləmək istəmişsə, özünüz mesaj göndərə bilərsiniz. Mən boğulan vaxtı necə SMS göndərim? Yox, onu sensor oca. Siz evdən çıxdınız, yadınıza düşdü ki, bəs qızdırıcı açıq qalıbdır. Hal-hazırda qaz yanır. Amma evdən çıxdınız, yadınızdan çıxır. Bir SMS-dən bunu həll edə bilərsiniz. O, avtomatik olaraq klapanı bağlayır, evə giriş, ümumi girişi bağlayır. Sizin evinizə heç bir qaz daxil olmur. Eyni zamanda, tutaq ki, Bakıya yola çıxdınız, yadınıza düşdü ki, ütü və yaxud hansısa bir qurğu gərginliyə qoşulur. Başqa yerlərdə, ölkələrdə də olanda, yəni ki, biz bu qurğunu işə sala bilərdə, yəni bir qurğudan istifadə eləyə bilərik. Fərq eləmir, siz dünyanın hansı ölkəsində olursanız olun, hansı nömrədən istifadə eləyin, funksiya eynidir. Misal üçün, gedin İngiltəriyə, oradan mesaj göndərin, yenə funksiya, aparat öz işini yerinə getirir. Qapını aç, qapını bağla, məsəl üçün, sonra... SMS adi SMS nömrəsidir.
Yəni bir-birimizə nə tələsimiz göndəririk. İndi WhatsApp var, amma əvvəllər yəni adətimiz WhatsApp vasitəsilə necə istifadə eləmək olar? Onu təkmilləşdirmək. Uşaqlara cavab verərsiz, yəni ki, sualların cavabı ürəklərində qalmasın. İndi birdən hə, dəyən mən cavab alım ondan sonra. Götür mikrofon, sən hazırlaş da, götürmüsən WhatsApp vasitəsilə bəs. Təkmilləşdirmək olar. Təkmilləşdirib, ha. Bunun üçün mən xüsusi bir sayt hazırlamışam. Hı-hı. O saytda siz evinizdə olan temperaturu və yaxud nəmliliyi görə bilərsiniz, temperaturu görə bilərsiniz, hansı otaqda temperatur neçə dərəcədir. O da ki, dünyanın harasında olmağınızdan asılı olmayaraq, sizin xüsusi saytınız var. Ora girməklə siz Hı-hı. evdəki olan bütün qurğulara nəzarət edə bilirsiniz. Çox maraqlıdır. Məsəl üçün, indi baxmışdıq, izləmişdik, yəni ki, mən istifadə etməmişdim. Azərbaycanda da artıq var bu cihazlardan, yəni istifadə edənlər də var. Yəni, xaricdə 10 minlərlə başa gələn bir cihazdır mənim bildiyimə görə, yəni aldığım məlumata görə, oxuduqlarıma görə. Ha, indi bir az sonra deyərsiz görək, bu cihazı hazırlamaq sizə neçəyə başa gəlib, nə qədər vaxtınız keçib. Ancaq Tovuzdan zəngimiz var, özdə sizin üçün zəif vurublar. Satışa çıxarmışam artıq bu cihazı. Heç xəbəriniz yoxdur, bir geç deyəcəyik. Məndən yəni ki, xəbərsiz satsaz, yəni bazarı bağlayacağım, belə deyək. Alo, sabahınız xeyir olsun. Ay, deyəsən çox danışdım. Mən çox üzr istəyirəm, bax belə olur, zəngimiz də zəng göydən gəlməmişdi, Rəşad. Zəng... Göyə baxmıram. Rəşad, nədənsə bugün elə səndə dayanmışam, hə mən? Mən ümumiyyətlə belə də sevirəm insanlarla belə həm söhbət eləməyə, həm zarafat eləməyə. Yəni ki, vaxtımız daha maraqlı keçmək üçün bu da quru-quru nə danışaq. Göyə baxdın, zəh gələndə adətən olur. Bir də görsən, mən də göyə baxıram zəh gələndə. Bilmirəm bu nədəndir. Səs yuxarıdan gəldiyinə görə. Ola bilsin kolonkaya görə. Biz aha, bunu hə. satış məqsədindən hazırlamamışdıq. Satış məqsədindən hazırlamamışdıq. Ancaq ki, verişə çıxandan sonra veriş. Bizə İngiltərədən bir Azərbaycanlı qardaş zəng elədi. O təklif elədi ki, bəs İngiltərə bazarına ucuz qiymətə bunu mən təklif eləmək istəyirəm. Dəyərləndirmək olar, yəni biz də dedik ki, fikirləşib sizə bir cavab deyərik. Yəni belə satış məqsədinə istifadə eləmək olar. Bax, indi bu məsəl üçün hələ ki bir dediniz 10 elektrik avadanlığı qoşula bilər, hə istifadə eləmək olar. Təkmilləşdirib daha çox funksiyalarını artırmaq olarmı? Məsələn də bir cihaz quraşdırıb, orada mən söylədiyim kimi məsəl üçün orada pəncərədir, qapıdır, ştorlardır, onları bir də açılması, qaldırıb bağlanması, sonra nələr, hansı ki başqa nələr idarə eləmək olar, unutdum. Məsəl üçün də təkmilləşdirdikcə orada yəqin ki, məbləğ də artacaq. Bu təbii. Bəli. Aha, bəs indi bax bu cihazı hazırlamaq üçün sir deyilsə, nə qədər xərciniz çıxıb? Bu cihazı hazırlamağa bizim 70 dollar xərcimiz çıxıb. $70 biz buna, yəni hazırlama gedən komponentlərə $70 xərc etmişik. Aha, bu artıq istifadə etdiyiniz komponentlərdir də. Hı. Burada məsəl üçün əmək var, filan var, feşməkan var. Onun qiyməti artıq əlavədir, hı. belə deyək. Çox gözəl, yəni o qədər də məbləğ deyil, belə götürək də sizin üçün xərclədiyiniz. Bəs nə qədər vaxtınız gedib bu cihazı hazırlamaq üçün? Nəyi deyirəm, siz bunun üzərində fikirləşmisiniz? Yəni o vaxtdan başlayaraq da ümumi işi götürək. Cihazı ərəsiyə gətirmək, internetdə axtarışlar eləyib tapmaqla bir yerdə 2-3 ay vaxtımızı alıb. Hal-hazırda bunu 2 saatda, 3 saatda yığıb başa gətirmək mümkündür. Mənim üçün maraqlı bilirsiniz, 2-3 saatda? Ancaq indi məsəl üçün də sizin üçün heç bir çətinlik olmayacaq. Artıq bilirsiniz ki, bəli, hansı avadanlıqlardan istifadə olunur. Artıq onları tapıb gətirib 2-3 saat müddətində bəli. Hazırlaya bilərsiniz. Bilirsiniz nə maraqlıdır? Bax, biri var ki, 2-3 saat mən itirilmiş vaxt hesab eləmərəm. Özdə bu cür cihaz hazırlamağı, heç itirilmiş vaxt hesab eləməyi heç kim fikirləşə bilməz. Sadəcə bir həvəs üçün 2 il, 3 ay fikirləşmək, bunu necə dəyərləndirirsiniz? Biri var ki, 2 il, 3 ay başını sındırasan, burada nəyisə bir biznes üçün istifadə edəsən, biri də var özünüz üçün. Dediniz, həvəskarıq, hələ heç kütləvi satış edəcəyik, etməyəcəyik. Bu haqda bilmirəm, fikirləşsiniz, fikirləşmirsiniz. Ancaq artıq İngiltərədən sifariş gəlib. Necə fikirləşmirsiniz? 2-3 ay il olmadı, 2-3 ay təxmini vaxt. 2-3 ay dediniz, mən il eşitdim. Ola bilər 2-3 ay vaxt sərf eləmişik. Hə, ümumi tapmaq üçün. Bu, mən ayla ili necə qarışdırdım bir-birinə? 2-3 ay vaxt sərf eləmişik. İl dedilər, ay dedilər. Ay. Ay dedilər, eləmi? Ola bilsin. Mənim daha sənə sözüm yoxdur, Dinara. Heç nə olmaz. Aha. Hə, nəysə, yəqin ki, mən bu cür işə o cür görün, nə cür qiymət verdimsə, hətta ilini uzatdım. Ola bilər.
Vaxt sərf elə, 2-3 ay vaxt sərf olunubdur. Hal-hazırda, yəni bilirik ki, hansı komponentlər gedib. Proqramın üstündə əsas vaxtımız çox gedibdir proqramını hazırlamaqda. Araşdırmaları bir yerdə aparırdınız, ümumi qərara gəlirdiniz, yoxsa məsəl üçün bir yerdə söhbət eləmişdiniz, artıq ayrı-ayrılıqda məsəl üçün öyrənirdiniz, baxırdınız, bir yerə fikir qoyub, yəni bir fikrə gəlirdiniz. Necə bəs bir yerdə hazırladınız? Bilirsiniz, o IQ test edən bir şey var da. Aha. Hər kəsdə fərqlidir. Hər kəsin bir əlavəsi olur. Hə də ona görə mən deyirəm. Elxan bəyək danışına vurğuladı ki, bizdə bir nəfər də var, Natiq Süleymanov. O Mingəçevirdə yaşadığına görə bura gələ bilmədi. Deyərdiniz, biz dəvət eləyərdik, xahiş eləyərdik, gələrdi. Bir az uzaq olduğuna görə, işinlə əlaqədar o bura gələ bilmədi. O da olsa lap yaxşı olardı. Hər kəsin elə bir burada bir düşüncə tərzi var idi. Bəli, hərə bir yönlə yanaşdı. Rəşad, çox gözəl, mən çox-çox üzr istəyirəm, çünki ətraflı danışmağını istəyirəm bu haqda sənin, ancaq fasilə imkan vermədi. Gerək fasiləmizə, fasilədən qayıtdıqdan sonra bu cihaz haqqında, bizim dəvət etdiyimiz qonaqların əməyi haqqında yenə də ətraflı danışacaq. Never let
Təşəkkürlər, çox sağ olun. Zəngimiz də var. Alo, sabahınız xeyir olsun. Alo. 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 Sabahınız xeyir olsun. Xoş gördük, necəsiz? Çox sağ olun, siz necəsiz? Çox sağ olun, yaxşı olasız. Biz sizlə bağlı zəng vurmuşam. Cihaz məni çox-çox maraqlandırdı. Aa, Şəbnəm xanım, necəsiz? Çox sağ olun, yaxşı olasınız. Mən heç sizi belə diqqətsiz xanım bilməzdim. Nəyi unudursunuz evdən çıxanda? Olur, bəzən tələsi çıxanda nəyəsə unuduram. Elə olur ki, hə, unuduram ki, keçirtməmişəm. Amma hazırda sonra elə çox nadir hallarda olur ki, qayıdıram ki, yox, keçirtmişəm. Və yaxud da tərsinə yadından çıxır, heç ağlıma gəlmir ki, ya mən onu keçirtmişəm və yaxud da yox. Şəbnəm xanım, siz bilirsiniz, mən niyə görə sizi çox istəyirəm? Yəni, bunun bir neçə səbəbi var. Bax, birincisi, hər zaman Şəbnəm xanım susdu, fikirləşdi, dedi, görəsən, niyə görə buna səbəb lazımdır? Yəni, o qədər mi səbəb lazımdır? Səbəb çoxdur. Bizim daimi tamaşaçımızsınız. Hər zaman verilişimizi diqqətdə saxlayırsınız. Bununla bərabər bütün mövzularımıza fikrinizi bildirirsiniz. Dəvət eləyirik, gəlirsiniz. Hətta verilişimizdə təqdim etdiyimiz, bax, bu cür cihaz mı deyək, müxtəlif əşyalar mı deyək, əl işlər mi deyək, onlarla həmişə faydalanırsınız. Bax, mən buna görə sizi çox istəyirəm. Çünki siz özünüzü çox istəyirsiniz. Mən hər zaman deyirəm ki, insan həmişə özünə dəyər, qiymət verməlidir. Özünü sevməlidir. Ondan sonra sonradan kənardakı insanları artıq sevəcəkdir, belə deyək. Çox sağ olun. İndi buyurun siz. Qarşılıqlıdır. Təşəkkür edirəm. İndi siz sualınızı verə bilərsiniz. Bax, o cihazı hazırladınız, mesaj göndərirdi, yəni çox diqqətimi cəlb elədi. Mən üçün maraqlıdır ki, o cihazın içərisində yəqin ki, hansısa bir sim kart nömrə olmalıdır ki, düzdür? Onun, yəni mesaj, bəli, mesaj qəbul eləmək, mesaj göndərmək. Və bu cihazda tutaq ki, bax, o sim kartı, təbii ki, yəqin ki, konturmanı və sərtlə doldurmaq lazımdır, bəli? Düzdür, konturmanmaq lazımdır. Buyurun, indi ətraflı cavab verin bizim xanımımıza. İndi müasir dövrdə konturu hökmə telefonla yükləmək lazım olmadığına görə istənilən internet portalından və yaxud billi öndən sim nömrəyə kontur yükləmək mümkündür. Hətta siz mesaj göndərməklə onun balansında nə qədər kontur qaldığını bilə bilərsiniz. Sim kart yüklənir. Bəli, sim kart yüklənir. Neçə manatlıq siz kontur vura bilərsiniz və istifadə edə bilərsiniz. Çox gözəl. Şəbnəm xanım xəttədir, yoxsa ayrıldı? Bəli, bəli, buradayam. Bir sual da vermək istəyirdim. O cihazı əldə etmək üçün, yəni, hara müraciət eləmək lazımdır? Və yaxud da yalnız satış təşkil edirsinizmi? Uşaqlardan soruşuram. Satış eləməmişik, amma ki, yəqin ki, sifarişlə istəyə uyğun yığmaq mümkündür, hazırlamaq mümkündür. Çox gözəl. Şəbnəm xanım, əgər sifariş vermək istəsəz, prodüserlarımızdan, bizim qonaqlarımızdan əlaqə nömrələrini götürə bilərsiniz. Həm sizə lazım olan əlavə suallarınızı verə bilərsiniz, həm də sifarişinizi. Çox sağ olun, təşəkkür edirəm. Siz sağ olun. Xanımınızın da əl işlərini bilirsiniz ki, mənim üçün əl işdə böyük dəyərdir. Mən böyük qiymət verirəm, xanımınızı da salamlayıram. Əlləri var olsun deyirəm, çox gözəl qabiliyyəti var. Ardan, azdan, çoxdan uğurladım əlişlərini. Bəli, sənətkardan həmişə sənəti uğuramaq lazımdır. Mən deyilə burada hazırlaya-hazırlaya həmişə dəvət etdiyim qonaqlarımızın əlişlərini belə də uğrayıb, sonra özüm üçün hazırlayıram. Təşəkkür edirəm Şəbnəm xanım, zənginizə görə çox sağ olun. Belə əziz xanımlar, indi isə baxımlı, gözəl, qüsursuz görsənmək istəyən xanımları efir qarşına dəvət eləyirik. Tərzini dəyiş rubrikasına keçid alacaq. Bizim indiki, deməli, iştirakçımız Arzu Əmirovadır. Öz görünüşündən narazı olan xanımın dəyişimini sona qədər gəlin bir yerdə izləyək. Təravətli makiyaj, fərqli saç düzümü, onun özünə əminliyini necə artırdı, ya yox, bunu birgə biləcəyik. Thank you.
Arzu Əmirova, 22 yaşı var. Universiteti bitirən iştirakçımız karyerasını yenicə qurmağa başlayıb. O, indiyə kimi geyimində idman üslubuna çox üstünlük verib. Artıq tərzini dəyişmək, iş yerində gözəl görünmək istəyir. Elə bunun üçün də doğru ünvana müraciət edib. Salam, mən Əmirova Arzu, 22 yaşım var. İşləyirəm. Qarşıdan yay gəldiyi üçün öz stilimi, dəbimi dəyişmək istəyirəm və buna görə də sizin mütəxəssislərə arxayın olub, sizin mütəxəssisləri bəyənib sizə müraciət eləmişəm. İştirakçımızı dinlədik, problemin nədən ibarət olduğunu anlamağa çalışdıq. Əlbəttə, daha yaxşısını modelyerimiz bilər. Elə isə vaxt itirmədən iştirakçımızın tərzini dəyişək. Komandamızla birlikdə bizi Baku Mall Ticarət Mərkəzində gözləyən Gülşən xanımın yanına gedirik. Arzular izlələr boğduqca, yazışırdı zaya canlı, gəş görüş olaydı canlı. Həsrət küləklər coşmuşdu, pəncərə açıq olmuşdu. Bəs görəsən, Arzunun tərzini Gülşən xanım necə dəyişəcək? Arzu xanım, biz sizə bildiyimə görə iş xanımısınız. Biz sizə gündəlik iş geyimində, ziyafət, belə geyimlərin sizə köməkliyə edəcək seçimdən. Bildiyimə görə seçimdə çox çətinlik çəkirsiniz. Sizə köməkliyimiz edəcək bu dükkanlarımızda gözəl geyimlərimizlə. Özünüz də gözəl xanımsız, seçimlərimizə edək, baxaq. Geyimi seçəyəm, geyinə baxaq. Bir geyim də seçəcəm sizin üçün. Bu model çox gözəldir, satıcı olaraq artıq sezonu gedib qalın materialdır. Sizin üçün bu geyimi də yaraşdırardım iş üçün. Geyinə baxaq, bu ikisini seçimimiz edərik. Bədən ölçülərinizə çox gözəl oturdu, yaraşdı sizə. İş üçün çox gözəl bir geyimdir. Mən yaraşdırdım. İndi keçək o birisi geyimi də geyinək baxaq. Mən sizə yaraşdırdım, təbii ki, tamamlamaq şərti ilə. Ayaqqabınızı, saç tümünüzü tamamlamaq şərti ilə. Burada bir geyimdir, mənim çox hoşuma gəldi, sizə yaraşdırdım. Onu da gətirəm sizin üçün. Hazır çıxmışkən zəhmət olmasa bunu da geyinin. Çox hoşuma gəldi. Keçin geyinin zəhmət olmasın. Maşallah, çox gözəl xanım. Siz nə geyinirsiniz, yaraşır seçimlərimizin hamısı. Ümid varam ki, düzgün seçim etdik. Mənim çox hoşuma gəldi.
İndi işiniz qaldı, salon işi, bəzəmək, başqa işləriniz də. Onu da həvalə edirəm Kleopatra salonuna. Profesionallara buyurun, gedin, bəzənin, gəlin, geyinin. Kosmetoloji prosedurdu. Görəsən kosmetolog Sevinç xanım arzunun üzündə hansı problemləri görəcək? Biz tutduq Bakumol ticarət mərkəzində yerləşən Henna gözəllik salonuna. Everyone deserves a chance to walk with everyone else while holding down job to keep my girl around. Xanımın kiçik gözaltı kölgələrində problem var. Amma onunla yanaşı üzündə kütüklərdən ilk öncə azad olmalıdır. Daha sonra da diğer prosedura keçəcək. We can whisper things, secrets from our American dreams. Baby needs some protection, like everyone else. So let me go, I don't wanna be your hero. I don't wanna be a big man, I just wanna fight like everyone else. Zamanı arzunu ünsiyyət qura bilməmək də gözümüzdən yayınmadı. Bu problemi aradan qaldırmaq üçün psixoloq məsləhətinə ehtiyac var. Elə isə MedEra hospitalda işləyən psixoloq Gülnar Orucivanın yanına yollanırıq. Bəzi insanlar var ki, ünsiyyətdən qaçırlar. Ünsiyyətdən qaçmanın əsas səbəbi qarşısında olan insanın onun dediyi sözlərə gülünc kimi yanaşacağına və yaxud da ki, onun dediyi sözləri doğru düzgün anlaya bilməməsinə görə çətinlik çəkirlər və bu səbəbdən dolayı ünsiyyətdən qaçırlar. Ünsiyyət qurma ümumiyyətlə iki cür, yəni real həyatda ünsiyyət qurma və virtual ünsiyyət qurma deyə iki qrupa ayrılır. Real həyatda ünsiyyət quran insanlar bəzən virtual ünsiyyəti çox asanlıqla qururlar. Artıq real həyatda ünsiyyət qurduqlarına görə virtual aləmdə ünsiyyət qurmaq çox asandır. Və bəzi insanlar olur ki, xüsusilə xanımlar virtual aləmdə çox asanlıqla başqa ad altında ünsiyyət qururlar, danışırlar. Amma real həyatda onu həyata keçirə bilmirlər. Əslində, sosial şəbəkələr insanları ünsiyyətdən sanki qaçmağa məcbur edir. Bugün sizin ünsiyyət qurmama probleminizə gələr. Əslində, ünsiyyət problemini aradan qaldırmaq üçün aktiv həyat tərzi sürməyiniz daha məqbuldur. Aktiv həyat tərzi sürən insanlar ətrafdakı olan insanların fərqinə vararaq, onlarla məcburən də olsa ünsiyyətə girərək həmin o ünsiyyət problemlərini aradan qaldırırlar. İdmanla məşğul olmaq, aktiv həyat tərzi sürmək, təmiz havada gəzişmək, bunlar insan artıq özü təmiz hava belə beynin açılmağına səbəb olur və beyin açılan zaman
insan ən çox tək qaldığı vaxt doğru düzgün qərarları verir. Ona görə də açıq havada gəzişmək və bu sizin doğru düşünməyinizə səbəb yaradacaq ki, və ətrafınızdakı ünsiyyətin bərpasına sırf həyat tərzinizi dəyişməklə nail ola biləcəksiniz. Arzu, ümidvarıq ki, verilən məsləhətlərdən faydalanıb belə problemlərlə rastlaşmayacaqsan. Sıra gəldi, çatdı son mərhələyə. Saç düzümü və vizaj. Arzunun saçını və makyajını Kleopatra gözəlliyi salonu stilisti Nailə və vizajisti Ayşənə həval etdi. Görəsən, onlar iştirakçımız üçün necə bir tərz seçəcək? She told me that she wanna travel. Walk the rumors in Milano. Bugünkü iştirakçımızə iş xanımı olduğu üçün ciddi bir saç düzümü edəcəm. She told me trust her. I want to trust her. And I don't know why it hurts me. I get jealous when she working. All the fellas, they be looking. They looking at my Lisa. About my baby Mona Lisa. She told me that I'm acting crazy. She said I need a free hat. She said she felt like she in prison. But why she feel like she in prison? We always going to the ocean side and the mountain top. We be living a good living. She wanna be a mom. Xanım bugün iş ofisində olacaq. Ona görə ona sadə və ciddi bir makyaj edəcəm. I know I'm jealous because I wanna own her for me and not them fellas. And it hurts me. All the time she be working. Them boys be flirting. They flirting with my Lisa. Nossa, assim você me mata. Ai, se eu te pego. Ai, se eu te pego. Bu da qarşınızda tərzini dəyişən iştirakçımız. Biz Arzunun yeni imicini çox bəyəndi. Bəs özü necə? Razı qaldı mı? Öncəliklə sizə dərin təşəkkürlərimi bildirirəm. Tərzini dəyiş kollektivi və Region TV. Mən özümü cüzdən gördüm, heç tanımadım. Yeni tərzimi çox bəyəndim. Bunun üçün sizə saç düzümümü və geyimimi çox bəyəndiyim üçün sizə dərin təşəkkürlərimi bildirirəm. İndən belə öz tərzimi belə qoruyub saxlayacağam. A galera começou a dançar. E passou a menina mais linda. Tomei coragem e comecei a falar. Como é que é, vai? Nossa, assim você me mata. Ai, se eu te pego, ai, se eu te pego. Delícia. Arzu, bax, indi çox zövqlü və əsl işgüzar xanım kimi görünürsən. Bugünlük isə bu qədər. Gələn görüşlərə dək. Sábado na balada.
şimdi kendimi, yanıyorum kendi derdime. Ne var elimde kalan, bu dünya zaten yalan. Soruyorum şimdi kendimi, yanıyorum kendi halime. Ne var elimde kalan, bu dünya büyük bir yalan. Ölmek varsa, ölmek varsa kaderde, derde ekleme derdine. Ölüm kader olsun, benliğin aşkla dolsun. Ölmek varsa kaderde, derde ekleme derdine. Aylaş dünyayı, aynı rüyayı. Şimdi kendimi, yanıyorum kendi derdimi. Ne var elimde kalan, bu dünya zaten yalan. Soruyorum şimdi kendimi, yanıyorum kendi halimi. Ne var elimde kalan, bu dünya büyük bir yalan. Ölmek varsa kaderde, derd ekleme derdine. Kaderin kader olsun, benliğin aşkla dolsun. Ölmek varsa kaderde, derd ekleme derdine. Paylaş dünyayı, aynı rüyayı. Soruyorum şimdi kendime, yanıyorum kendi derdime. Ne var elimde kalan, bu dünya zaten yalan. Soruyorum şimdi kendime, yanıyorum kendi halime. Ne var elimde kalan, bu dünya derd ekleme derdine. Kaderin kader olsun, benliğin aşkla dolsun. Ölmek varsa kaderde, derd ekleme derdine. Paylaş dünyayı, aynı rüyayı. Təşəkkürlər, çox sağ olun. Vay sizi vay deyirəm. Deməli, sifariş gələn kimi ifa getdi, hə? Özü də necə hazırlaşdılar, siz bir görərdiniz. Mənim sevdiyim ifaları bunlara bir gün əvvəldən söyləyirəm ki, bəlkə ifa eləyəsiz, ancaq bir neçə dəqiqə bundan əvvəl tamaşaçımız zəng elədi. Xanım, bizim retro qrupunu sevə-sevə dinləyən, dərhal qalxdılar, hazırlaşdılar ifaya, ifa etdilər. Çox sağ olun, təşəkkür edirəm o xanım adından ki, nəzərə aldınız və xanım sizin üçün səsləndi, zəif vurmuşsunuz, ifa istəmişsiniz. Görürsünüz, biz hər kəsin xahişini, istəyini hər zaman nəzərə alırıq. Elə bizim üçün də çox gözəl oldu ki, sevə-sevə dinlədik. Nəyimiz qalıb? Ooo, kokteylimiz qalıb, kokteylimizi hazırlamalıyıq. Necə gözəl, bugün yəqin ki, mənə kömək eləyərsə kokteyli hazırlamaq üçün cihazları işə siz salacaqsınız. Biz SMS göndərərik. Kömək eləyərik. Gözəl, hə, onda mən keçim meyvələri soyub hazırlayaram. Sizə də mən buradan SMS-i mən sizə göndərərəm. Sonra siz cihaza göndərərsiniz. Cihaz da elektrik havadanlığına, belə də işimiz hazır olar. Kokteylimiz üçün götürəcəyik 1 ədəd alma, 2 ədəd kivi, 1 ədəd banan, qarışıq meyvə şirəsi və darçın. Bəh, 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 bizim meyvə tərkibli, gözəl, ədvalı, ləzzətli kokteylimiz alınacaq. Və Ağçiçəyim Gül Salonuna təşəkkür edirəm. Bizim üçün gözəl çiçəklər gətirirlər. Çiçəyi sevən xanımlarımız, əgər bu cür gözəl, təzə, tər, ətirli çiçəklər istəyirsinizsə, bəylər, əgər xanımlarınıza, sevdiyiniz insanlara, analarınıza, bacılarınıza bu cür gözəl, təravətli çiçəklər hədiyə etmək istəyirsinizsə, onda Gəncə Şəhər Şeyx Bahadin 35-də yerləşən Ağçiçəyim Gül Salonuna getməlisiniz mütləq. Oradan hədiyəlik aksesuarları, dekorativ bitkiləri də əldə eləyə bilərsiniz. Sifariş üçün telefon nömrələrini xatırladacağım. Bu telefon nömrələri vasitəsilə də əlaqə saxlaya bilərsiniz. 022-256-46-56, 055-555-16-00, 055-585-16-00.
Amin elə başladı ki, elə bildim bu dəqiqə bütün studiya silkələnəcək. Diqqətlə qulaq asıram, görüm o ifada nə olacaq. Belə götürəndə mən üzr istəyirəm. Mən reklamı təqdim eləyirdim, yanaq çiçəyimi təqdim eləyirdim. Siz nəyi bölüşə bilmirdiniz? Fikrim getdi. Yox, burada bir doğrudan maraqlı bir vəziyyət yarandı. Təqdimat gedir, bir-birinin arasında nə isə bölüşə bilmirlər. Mətləb nə olmuşdu? Bir imkan verin. Bilirsiniz ki, mənim fikrim dərhal sizə gedir. Heç bir ifanı müzakirəsiz qoymuruq da. Yəni ifa olundu, müzakirə olmalıdır mütləq. Yəni belədir bizdə. Bəzən aşırı dərəcədə müzakirə edirik. Yəni biraz mübahisə olur. Aha. İndi bəs nə idi? İndi başqa söhbət gedir. Bizim qeybətimizi qırırmışlar. Başqa nə söhbət? Yəni musiqinin müzakirəsi gedir. Müzakirəsi gedir burada. Elə? Bəli. Heç nə olsun, ancaq məni həmişə nəzərə alın ki, biz siz niyə görə deyirəm, görəsən indi hər şey ola bilər, canlı efirdir. Birdən elə hərəkət eləyirsiniz ki, fikrim gedir ki, görəsən nə hal baş verdi, mənə çatmadı. Yəni bunu mütləq nəzərə alın. Belə, keçək deyirəm kokteylimizi hazırlamağa, ancaq kokteylimizi hazırlamamışdan əvvəl Dinaranın hazırladığı iş artıq tamamlanıb, bu gözəl əl işini təqdim edəcəm. Ürəyinə sağlıq, zövqünə sağlıq, əlinə sağlıq. Nə deyim başqa? Hər şey dedim. Gözəlliyin öz yerində, özün kimi gözəl də bir iş yaratmısan burada, doğrudan gözəldir. Nə lazımdır bizə? Bax, belə deyək də, mən özüm vurğuladım ki, burada bizə bir köhnə mebellərimizin taxtası lazımdır. Heç bunu gedib haradansa əldə etməyə ehtiyac yoxdur. Yox, evinizdə yoxdursa, qonşulardan əldə eləyə bilərsiniz. Bizə lazımdır bir neçə ədəd mismar, mismarı götürürük. İstədiyimiz şəkildə əvvəlcə taxtanın üzərinə vururuq. Vurduqdan sonra isə başlayırıq sapı, bir ucunu düyürük. Düydükdən sonra isə burada bunlar qaşlardır. Dinara, burada qaşlar var tacın üstündə. Yox, zərdir. Zərdir. Aa, qaşı oxşuyur. Dedim görəsən bu qaşlı mismar nə vaxt çıxıb mənim xəbərim olmayıb. Aha. Çox gözəl. Yəni burada zövq artıq öz işini görüb efirdən daha gözəl. Burdan da gözəldir. Ancaq efirdən daha gözəl görsənir. Ey belə hə uşaqlar. Ay operatorlarımız. Hə? Hamı monitora baxır, məndən heç kimin xəbəri yox idi. Kadrlar tutulub, hər kəsin fikri monitorlardadır. Superdir. Rəng seçimi, yəni ki, yazılış qaydası. Mən burada heç bir, məsəl üçün, bəyənmədiyim bir şey yoxdur. Hər şey o qədər zövqlə, o qədər gözəl işlənib ki, əməyə qiymət vermək artıq mənə qaldı. Mən də yüksək bir qiymət verdim, yəni yüksək bir bal verdim. Əla, bu arada da özüm öyrəndim. Bir tərəfini bağlayırıq mismara, mismara bağlı bağladıqdan sonra zigzag şəkilli başlayırıq birinci getməyə. Getdikdən sonra sonrası o qədər asandı ki, artıq istədiyiniz şəkli verə bilərsiniz. Burada da rənglər seçimi artıq o sizin zövqünüzə bağlıdır. Üzərindən gedən ikinci dəfə sapı biz iki dəfə dolamalıyıq ki, o saplar açılmasın və bizim bu cür gözəl əl işimiz alındı. Belə, hə, indi bizim cihazı hazırlayan qonaqlarımız mənə kömək edəcəklər, cihazı işə salacaqlar, cihazı işə saldıqdan sonra isə bizim kokteylimiz hazır olacaq. Mən bugün tək meyvələri soyacam, sonra isə elektrik avadanlıqlarından işə saldıqdan sonra hazır kokteyli içib dadına baxacam. Rəşad, qalmışdıq avadanlığın hazırlanmasında, hansı ki sizə bir nəfər də köməklik eləmişdi və ayrı-ayrılıqda çalışırdınız, bu haqda danışırdıq. Sonra bir yerdə müzakirələriniz olurdu, bir qərara gəlirdiniz, hərənizdən bir fikir irəli gəlirdi, ancaq sonunda doğrudan da ortaya çıxası bir iş, bir cihaz alınıb. Buyur, indi davam elə. Bugün sən heç danışmadın, fikir verirsən də. İmkan vermədik ki, sənə danışmağa. Qardaşın sağlığı var ya, bayaqdan yarım tıq qalıb da. Nə yaxşı? Rəşid. Nəysə sənin sualın var imiş. Puldan danışırdın. Təzə xan, mən sualıma cavab tapdım, veriş gedəcək. Öz-özünə tapdın suala cavab. Yox, qardaşlar sağ olsunlar dedilər. O sim kartdan işləməyən soruşmaq istəyirəm ki, onun, məsəl üçün, bizə mesaj göndərirsə, yəqin ki,
mesajın haqqı olar da. Yəni biz onun hə, verəcəyin sualı artıq tamaşaçımız verdi. Sən də cavabını aldın. Hə, Namiq sənin sualın var. Götür görək. Bu cihazı xüsusi bir nəsə bir proqramla işlətmək mümkündür? Necə mənə də xüsusi proqram? Məsələn, telefona buna aid proqram düzəldilsə deyək ki, həmin proqramla bunu istifadə etmək mümkündür. Telefonla hələ biz onu yoxlamamışıq. Biz onu yoxlamışıq kompüterdə. Yəni adi bir notebookda, yəni proqram yazırıq, ondan yoxlaya bilərik, mümkündür. Bəli, Wi-Fi ilə. Wi-Fi ilə qoşulub. Amma telefonda da mümkündür, Bluetooth ilə. Prosa hələ onun üzərində biz işləməmişik. Xüsusi proqram yığmışıq Android üçün. Tam təkmilləşməyib. Bunu istədiyimiz formada təkmilləşdirib istifadə edə bilərik. Bluetooth ilə işləyir. Wi-Fi ilə işləyir, mesajla, zənglə işləyir. Bitti sualınız. Hə, onda buyur Rəşad, suallar mən fikirləşəm cavablandı. Heç kimin ürəyində heç bir sual qalmadı. Emmi tikərsən, birdən işə salarsan. Ağzını hələ bağlamamışam. Aha, buyur. Nədən? Bunu necə eləmişsiniz, ondan danışmalıyıq indi. 3 nəfər, yəni biz bayaq vurğuladım ki, 3 nəfər hələdən bir fikir ortaya çıxdı. Aha. Onu üst-üstə yəni belə qoyaraq aralarımızda mübahisə də olurdu. Biri deyirdi ki, belə eləyək, biri deyirdi, eləməyək. Amma axırda nəticəyə bir şey çıxartdıq. Hı-hı. Bu qədər. Ürəyimi üzdü, ürəyimi üzdü. Fazilə arası deyirəm ki, Rəşad, sən az danışdın. Deyir ki, Elxan danışdı. Hə? Düz dedim adınızı, üzr istəyirəm. Hə, elə diqqətlə baxdı, elə bildim nəyəsə səhv dedim. Hə, Elxan danışdı. Bəs işdə necə? Əmək nə qədər olub? Çox mu fikirləşirdi? Çox mu fikir söyləyirdi? Yoxsa belə arxayın-arxayın otururdu? Rəşad, bizim aytişnikimizdir. Aha. IT sisteminə baxdığına görə biz ancaq Rəşad bunları axtarıb tapmaqda bizə kömək eləyir. Sifarişimizə bizə kömək eləyir. Şirə hanım, Şirə hanım. Aha. Belə hər hansı bir fikri olub da, üç fikir cəmlənib bir yerə nəticə etibarilə bu cihaz ortaya gəlir. Gözəl. İndi mən demək olar ki, burada da axtardıqlarımı tapsam çox gözəl olacaq. Mən bizim bu prodüserlərdən çox xahiş edirəm ki, kokteylimizə aid olan bütün ləvazimatları masanın üstünə qoysalar çox sevinərəm. Çünki bəzi şeylər var ki, bunu axtarıb tapmaq mənim üçün çox çətin olur. Belə, indi lazım olan meyvələri əlavə elədim blendera. Blenderı indi işə salacaqlar və qarışıq meyvə şirəsi əlavə eləyəcəm üstünə. Və xahiş eləyəcəm ki, siz bu cihaz vasitəsilə elektrik avadanlığını işə salasınız. Söndürməmişdim. Ha? İşə salaq onu. İşə salaq. Ha, zəng edir. Hə, hələ salmamısınız. Mən də gözləyirəm görəsən nə baş verir burada. Qəşəng. Azan telefon qaldı. Nəyə lazım indi? Telefonu yuxarı qaldır, telefonu. Hazırdır, söndürə bilərik. Super, əla. Çox gözəl.
Tacirə xanım, mənim beynimdə indi fikrim elə gəldi ki, bu cihaza ən çox kimin zəhməti keçib də, ən çox sizə. Siz aytdınız sual. Dinara mənə baxıb dedi, mən də deyirəm görəsən nə cavab verəcəm. Ən çox əmək olan 3 nəfər işləyib cihazın üzərində. Hansının üzərində ən çox əmək keçib də? Gözəl. Riyazi hesablamalarda 100% deyilən bir şey varsa, onun 3 tirə böləndə adama 33% düşür. Bərabər hissədə paylanıbdır. Aa, gözəl. Yaxşı. Onda mən əlavə bir sual verəcəm ki, ideyanı kim irəli sürüb? İlk dəfə. İlk dəfə, yəni ki, sonra qərar almışsınız ki, yəqin bir yerdə hazırlayasınız. SMS-in cavabı gəldi. Yoxsa başqa SMS gəlir. İdeyanı kim irəli sürdü bu üç nəfərdən? Məsəl üçün, təklifi kim irəli sürdü ki, gəlin belə bir iş edək, ya etmək istəyirəm, siz də qoşuldunuz. İdeya belə oldu ki, Elxan veriliş başlığında sizə bildirdi ki, bizə ideya başqa yerdən gəlibdi. Yəni, bunu bizdən istəyiblər. Aha. İdeya elə gəldi. Sonra biz kondisioneri özümüz üçün yoxladıq. Daha doğrusu, işdən evə gələndə evdə yay vaxtı idi. Biz evə çatana kimi istəyirdi ki, ev sərin olsun. Gözəl. Yolun yarısında bizə SMS göndərirdi, avtomatik kondisioneri işə düşürdü. Evə gələndə artıq o şey ev sərin olurdu. Bəh, deyirəm necə gözəl. Yəni, qab yuanı işə sal. Paltar yuanı işə sal, bax, xörəyi, məsəl üçün, sobaya ver, evə gəlməmişəm yarım saat əvvəl, sobanı işə sal, isti xörəyi əldə elə, ütünü işə sala bilərik, yəni ütüləyə bilməyəcək, onun üçün mütləq insan lazımdır. Belə götürəndə deyəsən, yavaş-yavaş biz xanımlar bu bəylərin həyatından çıxacaq bizi, cihazlar əvəz edəcək, ancaq bizim öz yerimiz var, biz mütləq olmalıyıq, biz siz niyə? Dırdır üçün. Dırdır etmək üçün həmşə xanımlara ehtiyac var. Təşəkkür edirəm, çox sağ olun. Doğrudan da çox bir gözəl iş hazırlamışsınız. Yəqin ki, inşallah davamı olar. Daha da təkmilləşdirərsiniz, əlavə məsəl üçün üzərində işləyərsiniz, yeniliklər edərsiniz. Biz də sizi dəvət edərik, bölüşərik. Dinara, çox sağ ol. Doğrudan da sənin özün gözəlsən, əl işlərin gözəldir. Çox sağ olun. İnşallah çox böyük uğurların olar. O gün olar ki, özün üçün bir sərgi açasan, biz də gələrik orada sevə-sevə o sərgidə olan sənin gözəl ürəyini qoyduğun, əl əməyini qoyduğun, göz nurunu qoyduğun, həvəslə gördüyün işləri belə izləyərik. Çox sağ olun, elə ən böyük arzumdur budur. Aha, inşallah o böyük arzuna çatarsan, o böyük arzunu da biz burada gələrik, böyük bir təqdimat mərasimi kimi qeyd eləyərik. Təşəkkürlər, çox sağ olun. Bugünlük isə bizlik bu qədər. Deyəcəkdim, sabah görüşənə qədər, sabah demək ki, bazar günüymüşə. Mənim ən sevmədiyim gündür sabah. Çünki mən hər zaman söyləyirəm, hər şaxlar, bizim istirahətimiz elə bizim işimizdir. Əylənirik, maraqlı insanlarla görüşürük, maraqlı mövzularımızı müzakirə edirik. İnşallah ona görə bazar ertəsi eyni vaxtda saat 10-da görüşənə qədər bugünlük sizinlə sağollaşırıq.